Hayda, saçımı yığmağa yenə heç nə gətirməmişəm. Ay başıma dönüm, hər həftə zakolka almaqdan yoruldum əmən. Bunlar hara yoxa çıxdılar? Tamam. Hansını istəyirsən seç. Ay, sağ ol. Məndə də həmən situasiyadır. Hər həftə özümə zaryatka ilə adaptor alıram. İki gündən sonra yoxa çıxır. Heç bilmirəm hara yoxa çıxdı. Alam. Hansını istəyirsən seç. Çınar, deyirəm keçib dayı, bax gör orada yeməyə nəsə var, səhər yemək yiyib çıxmamış. Salat var. Mayonezli istəyirsən, mayonezsiz. İlbiş Çınar buna deyərləri, evini belində daşıyır. Tən, dayı at çapmağa ütü ilə gələn adamdan nə istəyə bilərəm ki? Amma düz deyirlər. Bir insan ki, sənin çantava baxdı ya, sırazı sənin xasiyyəti tuta bilər. Qızlar, mənim çantam mənim dünyamdır. Ora məndən başqa heç kim girə bilməz. Oy, çox maraqlıdır. Görəsən, sənin dünyanda nələr var? Yəni, çatmadı deyəsən sənə. Bura məndən başqa heç kim girə bilməz. Mən misal üçün 2 dəqiqəyə deyə bilərəm, orada nə var? Yaxşı, sən de, mən deyim düzdür ya, yox. Başlaya. Başlaya. Deməli belə. Güzgü. Ətir. Aha. Telefon adaptörü. Portmanı. Bir də, nə ola bilər? Aa, sən hər şeydən iyrənənsin axı. 100% sən sumkanda, orada giyinik salfetka var. Ha, biz tapmadın salfetka var. Yəni, mən bu qədər darıxdırıcı insanımdır. Yəni, sən bu qədər darıxdırıcı insansan. Yəni, sənin dünyan bundan ibarətdir. Hiss olunur sənin sumkanın nədən ibarətdir. Lalə, Çınarın sumkasındakıları tapsın. Məndən sənə suşi qonaqlıdır. Əla, su içməyə qədər asan bir iş. Heç nə demirəm, üçünü tapsan deməli uddur. Suşi qonaqlığın Laləyə söz vermişəm, amma sənə aidiyyatı yoxdur. Mənim o qədər pulum yoxdur. Başlayın. Kosmetiçka. Güzgü. Şotka da yoxdur sumkanda. Dara. Sənə buydu sumkanda nə var ay qız? Göstərim. Deməli. Nə olar, nə olmaz. Lazım olar. Ona görə şal var. Sonra fotoaparat. Sonra rezin əlcəklər. Şey yemin. Bax, bu mənim dostum Kokodur. Onsuz heç yerə gitmərəm. Ondan sonra ayaqqabı şotkası. Ütü feyn. Ondan sonra flanşit. Və ha, qayçı və lampa. Lampa niyə? Lampa niyə? Doğrudan, Rəna. Yəni, sənə bu qədər çeşiyin içində ancaq lampa maraqlandırdı.